gedəcək indi inşallah. Əksinə inşallah indi buzun üstünə gedəcək. Ata düşərsən ha. Dur. İndi əsma. Ördəklər buzların üstündə gedirlər. Ördəklər buzların üstündə gedirlər. Gördüyünüz kimi bir yaşılbaş, bir də ki şokolad rəngində böyük ördəklərdir. Bu biridir, bu da ikincisi. Buz olub göl, hamısı da qırılar buz, daladır. Niyə qırılır buz? Bütün göl buzdur. Atma bu qırılıb. Dayan, çıxma suda.